Yetildə yüzlərlə Ukraynalı fəal, minlərlə Ukraynalı uşağın Rusiyaya və ya Rusiyanın nəzarətində olan ərazilərə köçürülməsinə etiraz edərək Uşaqlarımızı evə gətirin aksiyasına qatılıb. Ukrayna rəsmiləri deyirlər ki, Rusiya müdaxiləyə başlayandan bəri 20.000-ə yaxın uşaq qanunsuz olaraq köçürülüb. Onlardan 400-dən azı geri qaytarılıb. Bu gün Ukraynalı analar və atalar övladları üçün səma ağladığı kimi ağlayır. Uşaqlar raşistlər, Moskvallılar, millətimizi məhv etmək istəyən şəhər rejimin tərəfdarları tərəfindən qaşırılıb. Uşaqlarımızı oğurlayır, onlarla təbliğat aparmağa və raşistlərə çevirməyə çalışsalar da, lakin bu uğurla nəticələnmir. Turns them into rushes, but that wasn't successful. Kişənhafta Beynəlxalq Ədalət Məhkəməsində Moskvaya qarşı dinləmələr başlayıb. Rusiya bildirir ki, uşaqlar Ukraynadan yalnız humanitar əsaslarla, hər zaman ailələrin razılığı və ya ailələr itkin düşəndə çıxarılır. Anna Kriyenkova Vaşinqton ştatına təxminən 1 il əvvəl Ukraynanın Mali şəhərindən gəldi. Rusiy tərəfindən olduqca çox sayda uşaq aparılır. Daha çox uşaq psixoloji travmalıb. Onlar rahat yata bilmir. Onu ne mogu spokoino spat. Vaşington şəhərində keçirilən analoji etiraz aksiyasında iştirak edən türkmen fəal Şəmən Ərə Amerikanın səsinə deyib ki, tarix Ukraynada təkrarlanır. Biz bu uşaqların evə qaytarılmasını istəyirik. Onlar Ukraynaya aiddir. Onlar valideynlərinə məxsusdur hər bir uşaq. Onların öldürdükləri uşaqlar da. Bu ürək ağrıdır. Bu bizim kədərimizdir. Bu bizim dərdimizdir. Losanxelesdə keçirilən nümayişdə keyifli qaçğın Irina Demchinsina Amerikanın səsinə deyib ki, onların ölkəni tərk etməsinin əsas səbəbi qızlarının təhlükəsizliyi olub. Bəzi insanların nə baş verdiyindən xəbəri yoxdur və ya hər hansı müharibə olduğu haqqında eşidəndə onlar Ukraynada nələrin baş verdiyini, bizim insanlarımızın yaşadığı faciənin miqyasını bilmir. Hələ mart ayında Beynəlxalq Cinayət Məhkəməsi uşaqların Ukraynadan qanunsuz deportasiya edilməsi və köçürülməsi kimi cinayətlər ittihamı ilə məsuliyyət daşıdıqlarına görə Rusiya prezidenti Vladimir Putin və Rusiyanın uşaq hüquqları üzrə müvəkkili Mariya Lvova-Belovaya qarşı həbs qərarı çıxarıb.